Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Azərbaycan-Ermənistan sərhədi boyunca ağır hərbi texnika və silahlar toplayıb, mühəndis işləri aparır, yollar salır, yeni mövqələr tikir. Global InfoAz məlumat verir ki, bu haqda Hraparak nəşri yazıb, xarici media və analitik institutlar müharibə təhlükəsi ilə bağlı həyəcan təbilisi alır. Ancaq Ermənistan Silahlı Qüvvələrinin Baş Əməliyyat İdarəsinin rəisi yoxdur. Apreldə Ermənistan-Azərbaycan sərhədində Dıv kəndində baş verən insidentdən sonra Paşinyan Milli Təhlükəsizlik Xidmətinin sərhəd qoşunlarının komandanı Armen Maralçyanı vəzifəsindən azad edib. Bu bölmənin hələ də lideri yoxdur, belə çıxır ki, düşmənin növbəti hücumunun qarşısını alan ən mühüm bölmələrin rəhbərləri yerində deyil, nəşi paylaşıb. Ehtiyatda olan general-mayor Hendrik Muradyan da bununla bağlı narahatlığını ifadə edib. O bildirib ki, 44 günlük müharibədən sonra silahlı qüvvələrdə keyfiyyət və kəmiyyət baxımından müsbət dəyişikliklərin olacağı. Silahlanmanın artırılması gözlənilsə də əksinə oldu. Cənubi Qafqaz Rusiyanın maraqlarına uyğun regiondur. Bu sözləri Baku TV-yə açıqlamasında Rusiyalı hərbi ekspert Yevgeni Mikhailov söyləyib. O əlavə edib ki, üçtərəfli bəyanatın imzalanmasından 3 il keçməsinə baxmayaraq, İrəvan sərhədlərin demarkasiyası və delimitasiyası baxımından üzərinə düşən öhdəlikləri yerinə yetirməyib. Antiterror əməliyyatlarından sonra Ermənistan məcbur olub qanunsuz hərbi birləşmələrini Qarabağdan çıxardı. Ermənistan Zəngəzur dəhlizini açmasa sülh müqaviləsindən söhbət belə gedə bilməz, bu vəziyyətdə Azərbaycan-İran vasitəsi ilə Naxçıvana yolunu açsa, o zaman Ermənistan daha çox şey itirəcək. Onu da əlavə edim ki, Bakı və Moskvanın iki müttəfiqlik müqaviləsi var. Biz bir çox sahələrdə strateji tərəfdaşıq. Belə bir variant var ki, sülh məramlılar Zəngəzur dəhlizini qorumaq üçün ora göndərilsinlər.